Mesela çift erçin sahalarımızı, pay torpalarımızı erçtiğimiz erçin saha takımlarımızın hepsi bizim başımız suyumuzu kesip başkasına başka bir yerlere verdi. Arendiye torpağı götürmüş şirketlere. Kesen erçin torpağlarımızdan da istifade edebilmedi. Torpağlarımızdan istifade edebilmiyoruz su derdinden. Hayvanlarımız öreçlerinden elimizde kaldı. Karşı ediyoruz ki bize bir şarayet yarasın. Bak buraya yığılmakta bu cemaatin yücanı bir tane meksedi var. Bu meksed ondan ibaretti ki cemaatin hakkı olan belediye torpağı tamamıyla birleştirilsin ve lev olunsun o 15-17 adam ki götürüp benim sipahı. Cenab Prezident'ten karşı, Mehriban Hanım'dan karşı bize bu cemaata kömeli göstersin. Bu cemaat mezlumdur, yazıdır. Vallahi bu cemaat yazıdır. Bu cemaatin dolanışığı o torpağdan değil. O da 20 adam, 15 adam benimseyi. Xeyir ola, hamının dedesinin, babasının zähmetiyle bu kalkozlu vardı. Əmələ gəlib, hamının haqqı var. İndi qeyrisi yer bu cemaat durur. Baxın, bu cemaatin hələ biz cəmləmirik, gel bura. Bu xəstəliyle ya da ne əlaqədər, hamısını cəmləyə bilmirik. Ailə uşağı da gəlmək istəyir. Bu cemaatin haqqın özünə qaytarmaq. Cemaat onu tələb edir. Cemaatin tələbi odur. Mən 81-ci ildə evdar olmuşam. 81-ci ildə yoxlaya da bilərsin. Ondan bura su mən cimmin pılı ilə gətirsin. 10 nəfərdə adamam. Kredit ailəmizin 3 üzvünün 2 də kredit götürüb uşağıma ev tikmişəm. Geçirsən, hələ kreditin içində boğulam. Amma o torpaq mənim əlimdə olsa, müəyyən qədər bir mən yoxa bu cəmaatın hamısı, müəyyən qədər çuluğun sudan çıxardar. Biz kömək istəyirik. O da alır.